sen dövrağımın ürüsen, sen Karabağ'ın nuru görsen, sen dövrağımın ürüsen, ana vatanım, ana vatanım, aldamın benim. Parlayır yerde yoldum, gurur yaradır her alın gözüm, yanır parlayır yerde yoldum. Ana vatanım, ana vatanım, aldımım benim, ana vatanım. Biz galebemizi demir yumruğu hesabına kazanmış, düşmeni kova kova ve şimdi durmuşuz öz torpağımızda. Eşk olsun Azerbaycan halkına. Eşk olsun Azerbaycan əskerine, Azerbaycan zabitine. Ağdam bizimdir, Qarabağ Azerbaycandır. Biz bugün Ağdam rayon Şəhidlər Xiyabanını ziyaret etdik. Gördüyünüz kimi şəhid aileleri öz yaxın əzizlərini ziyaretə gəlirlər və qazilər gəlirlər, rayon əhalisi gəlir. Hər bir insan gəlir şəhidlərimizi yad edilir, ziyaret edirlər. Gördüyünüz kimi şəhidlərimizin xatirəsi əziz tutulur. Ağdam rayonu icra başçısı tərəfindən, icra aparatı tərəfindən Şəhidlər Xiyabanı abadlaşdırılmışdır və daha da abadlaşdırılacağına söz verilmişdir. Allah Taala cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin, yaralılarımıza şəfa versin. Allah Teala bir daha Azərbaycan xalqına pis günlər göstərməsin inşallah. Yaz diləkli yaz arzulu yaz dile. Allahümme salli ala Muhammed ve ala Muhammed. Allah canım şahitlerimize. Allah sana rahmet eylesin. İlahi amin. Allahümme khullil mu'minine vel mu'minat vel muslimine vel muslimat el ahya minhum vel anvat ila ruhil merhumin el mekhurin el ma'lumin ve bi hakki Muhammed ve alihi tahirin ve bölmetin suretil Fatiha. Allahümme salli Muhammed ve ala Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yawmiddin. İyyaka na'budu ve iyyaka nesta'in. İhdinas siratal mustaqim. Siratal ladzina an'amta aleyhim ghayril maghdubi aleyhim veled-dallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahus samad. Lem yalid ve lem yulad ve lem yekul lehu kufuven ahad. Allahumme salli Muhammed ve ali Muhammed. Allah cami şehitlerimize rahmet eylesin. Allah şehit ailelerine sabır versin. Dirbad-ı seba söyle benim yârime, güzeller çıkıp seyrana gelsin. Bakın, Kafkaz'ın lideri kitabı Azerbaycan'a ilk defa biz çap etmişiz. Cenab-ı Prezident'in 44 günlük muharebede gösterdiği bütün faaliyetler hamısı bir kitabın içinde var. Öperim sizi. Cenab-ı Prezident'in adının olduğu her bir şey bizim için aziz. Çok sağ olun. Çünkü Cenab-ı Prezident bugünkü gündə bütün ölkəmizin prezidentidir. Ancaq cənab prezidenti Qarabağ cəmaatı daha çox sevməlidir. Ona görə sevməlidir ki, o bizim Qarabağımızı 44 günlük müharibə zamanı öz dəmir yumruğunun nəticəsində bizə qaytardı. Bizim üçün bundan böyük heç bir şey ola bilməz. Ona görə də hər bir Qarabağlı kimi, mən isə bir Ağdam rayonu hakimiyyətinin başçısı kimi çox fəxr edirəm ki, bugünkü gündə cənab prezident haqqında yazılmış İlk kitabı siz, kitabın ilk okucusu kimi məni mənə gətirmişsiniz. Ona görə də uğurlar arzu edirəm sizə. İlk öncə Ağdam TV-nin rəhbərliyinə uğurlar arzu edirəm. Ağdam TV-də gedən verilişlər öz mədəni, öz koloritinə görə arzu edirəm ki, həmişə digər TV-lərdən seçilsin. Burada əsasən rayonun sosial ictimai həyatında baş verən hadisələr canlandırılsın. Çalışacağız ki, bizim həyatımızda
negatif hallar olmasın. Ancak bu kimi hallara meyiller olan bir yerlerde yəqin ki Ağdam TV'nin de tərəfindən aparılan çekilişler tərəfindən onların tərbiyə olunmasında böyük rollar olunacaqdır. İkincisi, biz bir Ağdam rayonunun icra hakimiyyətinin başçısı kimi mən onu bildirmək istəyirəm ki, Ali Başkomandan, Cənab Prezidentin rəhbərliyi ilə siz bilirsiniz ki, Azərbaycan xalqına çox böyük sevinç bəxş olunmuşdur. Bu sevinç bizim torpaqlarımızın 20% itirilmiş torpaqlarımızın 20% artıq özümüzə qaytarılmışdır. Ümumiyyətlə, Azərbaycan son tarixlərdə Azərbaycan torpaqlarından birinci haldır ki, itirilmiş Azərbaycan torpağı Ali Başkomandan tərəfindən onun dəmir yumruğu və əsgərlərimizin böyük iradəsi səviyyəsinin nəticəsində artıq torpaqlarımız özümüzə qaytarılmışdır. Bu müharibədə Ağdam əhalisi bir yumruq kimi birləşmişdi. Ağdam əhalisinin bugünkü gündə Ağdamın sərhəd kəndlərinə yaxın olan yerlərdə yaşayanlar, yəni şərti sərhəddən söhbət edə bilər. Orada yaşayan insanlar müharibə dövründə bir nəfər belə öz doğma yurdunu tamamilə tərk etməmişdir. Düzdür, qocalar, uşaqlar, onlar müəyyən müddət, o da dövlət səviyyəsində təşkil olunmuş formada, qonşu rayonların ərazisində təşkil olunub onların gündəlik məişətinə baxılmaq şərti ilə baxılmışdır. Ancaq hər bir ev öz evinin kişisi tərəfindən qorunmuş, gündəlik əlaqə saxlanılmışdır. Və bununla da biz Cənab Prezidentin ətrafında sıx olan bir rayon kimi öz necə deyim sizə, öz gündəlik fəaliyyətimizi qurmuşuq. Bugünkü gündə Ağdamda müharibədən zərər çəkmiş insanlar praktik olaraq dövlət rəhbərliyinin gündəlik nəzarəti altında onların qayğılarına qalınır. Dövlət rəhbərinin verdiyi tapşırığa əsasən müharibə dövründə zərər çəkmiş ailələrin hər birinə onların zərər çəkdiyi, onların müharibə nəticəsində xarab olmuş əşyalarının pulları 1000 və yaxud 1500 manat olaraq hər bir ailə üzvünə verilmişdir. Eyni zamanda bugünkü gündə müharibə nəticəsində dağıdılmış 36 evdən 24-ündə artıq quruculuq işləri yenidən tikilməsi başa çatmaq üzrədir. 290 evdən artıq bir yerdə təmir tikinti işləri başa çatdırılmışdır. Əlavə olaraq 1300 dağıntı olmuş evlərə də bu və ya digər formada yardımlar istər dövlət tərəfindən, yəni dövlət tərəfindən verilmişdir. Ona görə də bugünkü gündə əlavə müharibə dövründən sonrakı vaxtda evlərində olmayan insanlar və yaxud həmin müharibədən qayıtmayan əlavə müraciət edən insanların da qayğısına qalınır dövlət tərəfindən və çox yaxın vaxtlarda Cənab Prezidentin gündəlik nəzarəti altında olan müharibədən ziyan çəkmiş evlərin təmiri başa çatacaqdır. Rayonun əhalisinin əhval ruhiyyəsi çox müsbətdir. Əhalinin 90% bugünkü gündə bütün formalarda öz gündəlik qayğıları ilə yaşayır. İndi ancaq bütün bunlara baxmayaraq, eyni zamanda müəyyən çatışmamazlıqlar var ki, onlar da dövlətin daimi nəzarət altındadır və o nəzarətin nəticəsində bugünkü gündə tamamilə aradan qaldırılır. Sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm sizə. Sağ olun. Ağdam Qarabağın oy otağı, bülbüllər sayrışan gül yatardı.
baharın çiçekli güllü çağıdan. Ne güzel yaraşır Aztana yadan, layıkdır bu güzel Aztana yadan. Ne güzel yaraşır Aztana yadan, layıkdır bu güzel Aztana yadan. Senin bir başka saadetin var, müzik diyarı senin şöhretin var.